Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün Saray Qəsəbəsi ərazisində baş veren dəhşətli qəzada əməkdar mədəniyyət işçisi, prodüser və rejissor Oktay Əliyev dünyasını dəyişib. Onun xanımı əməkdar artist Dilara Əliyeva və xalq artisti Mehriban Zəki isə xəsarət alıb. Milli Az Mətbuat Aza istinadən bildirir ki, hadisədən sonra Dilara Əliyevanın Oktay Əliyev ilə bağlı bir müddət öncə dediyi sözlər sosial şəbəkələrdə paylaşılıb. Xüsusilə onun Oktaysız özümü təsəvvür edə bilmirəm sözləri müttəsir edib. Sözgedən videonu təqdim edirik. Allah rəhmət eləsin, ruhu şad olsun.